Azərbaycandır. Həmən bu gəlməyən insanlar da sizə bizə tapşırdılar ki, sizə təşəkkür edək. Çox sağ olun ki, bizim kəndə bu cür dəyər verin. Sağ olun. Mən də şükür edirəm. İnşallah. Mütləq bizə gələcək. Hə? Ha, şəhər, bəli, bəli, əlbəttə sən yatdan çıxdın. Yatdın, çəkmə. Uçacaqlar. Uçmaq istəyirəm. Aha. Uçmaq istəyirəm.